Dadlı və diyetik yeməklərin səbəbkarını yaxından tanı. 2225 watt gücü sayəsində yeməklərini ən qısa zamanda və mükəmməl şəkildə bişirir. Bu ləzzəti təmin edərkən eyni zamanda elektrik enerjisinə də maksimum qənaət edir. Fat removal texnologiyası çölü xırçıltılı, içi pambıq kimi yumuşaq qızartmaları çox az yağ istifadə edərək hazırlamağa imkan yaradır. Təsəvvür edirsən, ən dadlı yeməkləri yeyərək eyni zamanda sağlamlığını da qorumuş olursan. Geniş tutumu sayəsində bir dəfəyə böyük bir toyuğu və ya 1,4 kiloqram kartof qızartmasını rahatlıqla bişirə bilərsən. Bu alət böyük ailələr, qonaqlıqlar üçün ən ideal köməkçidir. 7 qat daha çox hava axını təmin edən Rapid Air texnologiyası ilə ənənəvi sobalardan 50% daha sürətlidir. Enerji sərfiyyatı isə 70% daha azdır. Bu fritözü ilə sadəcə qızartma deyil, sobada bişirmə, qovurma, grill formasında növbə-növ yeməklər hazırlaya bilərsən. Yeməklər hazır olduqdan sonra 30 dəqiqə ərzində isti saxlayır. Sanki sobadan indi çıxmış kimi olacaq. Yeməkdən sonra vaxtını mətbəxtə keçirməyinə də ehtiyac yoxdur. Yapışmayan, asanlıqla çıxan səbəti götür və qabiyon maşına qoy. Və salam. Yeməyin başında saatlarla gözləmədən, yağ qoxusu bütün evə yayılmadan, hətta yumağa belə ehtiyac qalmadan süfrəni dadlı təamlarla bəzəmək istəyirsənsə, onda vaxt itirmədən sifariş et.